Jazz. FM. Thank you.
Muğamin Türkü Rus Emil Efrasiyab. Bu fikir verirsiniz live konsertten yazılan bir lent yazısıydı. Örmekli cihazseverler, her birinizi ben Tofiq Esenso yürekten salamlayıram ve demek istəyirəm ki, bizim Jazz Time adlanan verilişimizdə ənənəvi olaraq hər şənbə günü günorta 1-3 arası qonaqlı təqdimatımız olur və bu dəfə ilə Emilin özü bizim qonağımızdır. Artıq dünən də mən sizə anons vermişdim. Emillə biz yaradıcılıq barəsində olan ünsiyyətlərimizi sizinlə bölüşəcəyik. Ümidvaram ki, hər şey maraqlı və ürəyinizcə olacaq və veriliş boyu həm onun yaradıcılığı, eyni zamanda onun kompozisiyalarına biz qulaq asacağıq. Emil, salam, xoş gəlmişsən. Hər vaxtınız xeyir olsun, Tofiq bəy. Bütün dinləyiciləri salamlayıram buradan. Hətta deyə bilərəm ki, dostlarım hal-hazırda məni dinləyir. Onları da salamlayıram buradan. Və demək olaraq ki, hər gün mən sükan arxasında olarkən, təbii ki, ancaq 107.fm, yəni radiosu səslənir maşında. Aha. Və təbii ki, indi də bilirəm ki, yəni musiqiyə dəyər verən insanlar hal-hazırda, sükan arxasında olan insanlar bizi dinləyir. Və çox xoş demək olaraq ki, sözlər eşidirəm. Nəinki mən, misal üçün, hansısa bir verilişdə iştirak eləyəndən sonra, hətta belə özümdə maraqlıdır. Çünki Tofiq, sən çox maraqlı verilişlər aparırsan və bilmədiyimiz şeylərə, yəni biz demək olaraq ki, yəni tradisiya musiqisi ya da ki jazz temporary musiqisinin informasiyasını tərəfdən, yəni biz sən tərəfdən bilirik bunu və çox maraqlı verilişlər alınır. Çox sağ ol, Emin, xoşdur, həqiqətən də. Çalışırıq cazın müxtəlif istiqamətlərini təbliğ edək. Həm müasir contemporary caz ola bilsin, ənənəvi traditional caz, old school nümayəndələri, caz funk, bəzən modal cazın maraqlı elementləri, eyni zamanda caz muğam fusionun elə sənin timsalında olan maraqlı nümunələrini və bu yolun başlanğıcını qoyanların Rafiq Babayev, Vaqif Mustafazadə bu kimi sənətkarlar. Ümumiyyətlə, adətən biz həmişə Azərbaycan cazı deyəndə bu iki nəfər, amma ondan əvvəlki insanları da biz unutmamalıyıq. Söhbət 40-cı illərin əvvəllərində Tofiq Quliyev və Niyazinin rəhbərlik etdiyi estrada caz orkestrinin yaranması və onların bu sahədəki rolu, Rauf Hacıyevin elə məsələn elə az bir neçə gün əvvəl mart ayında Rafiq Babayevi anarkən mən onun Rauf Hacıyevin əsərlərindən ibarət olan Quba My Love adlanan bir albomunu, albomdan kompozisiyalar səsləndirdim. Çox maraqlı, qəşəng, maraqlı demək kompozisiyalar var və orada Rafiq Babayevin Bill Evans'a marağının təzahürü önə çıxır. Yeri gəlmişkən, səhv etmirəmsə, aprelin 13-ü sən də dəvətlisən. Milli Konservatoriyada belə bir konsert baş tutmalıdır. Milli Konservatoriyanın rektoru Siyavuş müəllim Kərim ötən həftə bizim qonağımız idi və bildirdi ki, aprelin 13-ü Rafiq Babayevin anım günü olacaq Milli Konservatoriyada. Bir neçə bildiyim qədərlə Rayın Sultanov, Qaya qrupu, Salman Qəmbərov və eyni zamanda sən də orada dəvətlisən. Və həmişə biz Emil Əfrasiyabdəndə Vaqif Mustafazadə yaradıcılığı barəsində sənə çox tez-tez sual verirlər. Mənə sənin Rafiq Babayev sənəti barəsində olan fikirlərin maraqlıdır. Vaqif Mustafazadə haqqında da danışacaq. Bax, Rafiq Babayev sənətinin özelliklerini necə dəyərləndirə bilərsən və Vaqiflə olan onlar arasında oxşar və fərqli cəhətləri? Çox maraqlı sualdır. Deyə bilərdim ki, mən gənc olaraq, yəni demək olaraq ki, ardasa 13-15 yaşımda mən özüm üçün Vaqif Mustafazadə kimi musiqiçi açıqlıq eləmişdim özüm üçün. Amma Rafiq Babayevin musiqisinə mən bir balaca ondan neçə ildən sonra yəni mən maraq yetirdim və təbii ki, yeni bir caz üslubu, yeni bir yol. Yəni bu musiqiçinin nə qədər dərin, yəni polifoniya deyərək ki, yəni ki, mən hər dəfə fərq qoyuram musiqiçilərin arasında. Yəni bir var polifonist, hansı ki, melodik və eyni zamanda harmonik tərəfdən demək olaraq düşüncə, yəni ki, bunlar birgə elə bir səs yoxdur ki, yəni hamımız tanıyırıq. Yəni Yoğan Sebastian Bach Temperirovni klavir, yəni 24 Preludia Fuga, yəni 2 tom ibarət olan 48 Preludia Fuga yazılmış. Doğrudan da polifoniya böyük bir rol oynayır. Yəni bütün yəni polifoniyanın üstündə qurulan bir barok üslubudur. Bu üslubdur təbii ki. Polifoniya üslubudur. Ona görə də
Yəni mən deyərdim ki, Vaqif Mustafazadə təbii ki, o da polifonist olub. Amma Rafiq Babayevin məhz musiqiyə yanaşması bir balaca başqa olub. Yəni nə qədər ciddi olduğunu, nə qədər musiqidə polifoniyanın önəmi demək olaraq. Ona görə də elə bir əsər yoxdur ki, mən orada polifoniya elementlərini yəni nəinki rast gəlməyib. Yəni ki, hansısa bir səs yarı yolda dayansın, yarı yolda bu səs itsin. Yəni hər bir səsə orada yəni hesabat var. Yəni bu hansı misal üçün deyə bilərik ki, 4 səsli fuqa, preludiya fuqa. Yəni bu başlayırsa, bu təbii ki, bunun bitməsi, yəni frazanın, melodiyanın nöqtəsi var. Yəni krupne formadan da danışanda, yəni pobochnaya partiya yaxud əsas mövzu, glavnaya partiya. Yəni bunlar qanuni olaraq Rafiq Babayev də özünə məxsus polifonist, yəni yüksək səviyyədə bu polifoniyanı aparmağı dəxli yox olmayıb. Yəni hansı bir musiqi olub? Bu caz tradisiya musiqisi olub, yaxud sırf demək olaraq ki, sifariş hansı kino musiqisi olub, yaxud şəxsən özünə məxsus indi qrupa, yəni demək olaraq ki, hətta belə deyərdim ki, gəlin xatırladaq 18 ritmli olan fantaziya əsəri. Bəli. Nə qədər orada yəni məlumat var, nə qədər polifoniya orada doğrudan da yəni hər bir səs özünü tamamlayır. Və bu nə dərəcədə Emil səncə bu təsadüfdür? Nə mənada təsadüfdür? Yəni nəzərə alaraq ki, Rafiq Babayev Asif Zeynalovla musiqi texnikumu qutarmışdı, sonra konservatoriyanı qutarmışdı. Əla pianoçu və bəstəkar idi və təbii olaraq tutaq ki, barok üslubunu, polifoniyanı yaxşı öyrənmişdi konservatoriyada. Amma Vaqif Mustafazadə bitirə bilmədi. Amma ona rəğmən Vaqif Mustafazadənin müsahibələrində mən oxumuşam, o Baxı çox böyük dəyərləndirir və bilirdi Baxın musiqisini də tutaq ki, və həmişə deyirdi ki, Bax böyük improvizatordur, yəni onu hətta cazla da əlaqələndirirdi ki, yəni bəlkə də Bax bu gün bir çox musiqiçilər də bu fikirdə deyir ki, Bax bu gün də olsaydı bəlkə də o caz musiqiçi ola bilərdi, o polifonik baxımdan müəyyən şeyləri. Gəl belə yəni belə. Mən belə bunu necə müqayisə edərdim? Bax bu məqamı. Onun musiqi sabadından irəli gəlir, yoxsa sadəcə daha çox stilistika baxımından buna şəxsi seçimi ona yaxındır. Nə musiqi savadı, nə də ki stilistika. Nədir? Mən buna açıqlıq vermək istəyərdim. Yəni mən çoxdan düşünürəm. Yəni bunu analiz eləmək lazımdır. Yəni təbii ki, yəni bu musiqi stilistikası yaxud Asəf Zeynallı, Bakı Musiqi Akademiyası, konservatoriya bu təhsillə bağlı deyil. Təhsillə bağlı deyil. Yəni bu insanın yəni içində varsa, dəxli yoxdur. Yəni bu musiqiçi hansı bir alətin ifaçısıdır. Yəni əgər bu alətə qulluq eləyirsə, bu onda alət ifaçısıdır. Əgər bu musiqiçidirsə, bu tam başqa fərqli şeylərdir. Onu da yəni nəyə gətirirəm ki, belə bir musiqiçilər, təbii ki, Üzeyir bəydən başlamaq lazım, sonra Niyazi, Tofiq Quliyev, yəni Vaqif Mustafazadə, Rafiq Babayev, bu musiqiçilərdə yəni bədahətən canlarında bu polifoniya var. Olub. Aha, bəli. Olub və var. Yəni kimsə hansısa bir özünə məxsus dəsti xətt seçə bilər. Musiqi duyumu fərqlənir də, yəni kimdə hansı səviyyədə hissiyyat barədə olur. Amma bu təhsildir, yəni təhsili alandan sonra bu köməklik edir. Yəni bir imdad şəklində. Texniki baxımdan. Yəni polifoniya o ondan gəlmir. Yəni müəyyən elə şeylər var ki, Bakı Musiqi Akademiyasında dərs keçmirlər. Nəinki Bakı Musiqi Akademiyasında, yəni musiqi dünyasında. Elə bir mən özüm bildiyin qədər, yəni Amerika ştatında, Boston, Massachusetts ştatında təhsil alıram. Yəni elə bir müəyyən şeylər var ki, musiqidə onu yəni izah eləmək olmur. Heç o izahata da dəyməz. Yəni musiqinin özü izahdır, yəni bu mənada. Təbii ki, yəni onu artıq kimsə onu izahata gətirsə, bu artıq ucuzlaşmaya getməkdir. Amma Vaqif Mustafazadənin bir çox kompozisiyaları var. Emil, yəqin sən də nəzər görmüşsən. O paralel olaraq həm arqanda, həm pianoda, royaldə çox maraqlı üst-üstə qoyulmuş bir kompozisiyalar var ki, orada onun polifonik qabiliyyəti üzə çıxa bilir. Çox, yəni onda da o duyum olub. Sadəcə istiqamət, stilistika, yəni hərəsinin özünə məxsus dəsti xəttinə uyğun şəkildə
təzahür olunub. Boston dedin və çoxlarımız bilirik ki, sən təhsilini davam etdirirsən və iki fakültə üzrə, eləmi? Demək, bu iki fakültə nədən ibarətdir? Birincisi hansıdır, ikinci hansı? Just contemporary music, yəni just composition. O, onun içinə, yəni daxil olan film scoring, sonra yəni kino musiqisi, orkestr, band, yəni musiqi bəstəkarlığı, yəni bu yəni bu stilistika, yəni ora daxildir. Həmçində ifaçılıq, performance ikinci fakültə. Aha. Demək olar ki, bir-birindən yəni fərqli fakültələrdir və doğrudan da bir-birinə, necə biz burada deyərdik ki, klasik musiqiçi olaraq caz musiqisi maneçilik törətmir. Həmçinin orada belə bir şey var. Yəni, baxmayaraq ki, bu caz məktəbində bir-birinə, yəni bir janrda olan musiqi, ifaçılıq, həmçin caz kompozisiya, bu iki fakültə, amma biri-birinə maneçilik törədə bilir. Bəzən olur. Elədir. Olur. Necə beynində onu ayırt edə bilirsən? Yəni, özünü belə deyək, kökləyə bilirsən hərəsinə. Yəni, tutaq ki, caz kompozisyonda sənə yaxın olan caz musiqi. Amma film skor dedim, burada artıq sən məcbursan filmin mövzusuna, motivinə uyğun, təbii, fərqli musiqi istiqamətlərinə uyğun nələrsə yazasan. Ona görə də deyirəm ki, maneçilik törədir. Sənə dərin təşəkkürümü bildirirəm ki, sən bunları bütün açıqlayırsan. Yəni, sən doğrudan da maşallah olsun sənə, yəni doğrudan da sən çox hissiyyətli insansan. Mən çalışırıq dinləyicilərimizə, tamaşaçılarımıza tam aydın olsun. Nə qədər açıqlama verirsən, yəni adi dinləyici də məhz sənin verilişində, yəni duyarkən, yəni səni eşidərkən doğrudan da başa düşür. Yəni musiqiçi olmadan insanlar mənim avtomobilimdə də oturarkən deyirlər ki, çox belə açıqlama verir. Yəni deyirəm ki, bu təbii ki, yəni sırf caz musiqiçilər üçün bu radio fəaliyyət göstərmir ki, bu təbii ki, insanlara bu radio çalışır və caz musiqisinə, yəni demək olaraq ki, bu belə bir şey deyil ki, yəni bu kimsə caz musiqisini eşitdi, hə bu caz musiqisi olmalıdır yaxud caz janrına önəm verməlidir. Yox, təbii ki, biz bunu sözün yaxşı mənasında çağırış deyərdik. Yəni çağırış, yəni musiqiyə çağırış. Xoşdur bu sözləri eşitmək. Təşəkkür edirəm ona. Və Emil, mən də xoş söz xətinə cavab olaraq deməliyəm, amma bu faktdır ki, sən təhsil aldığın Berkeley Musiqi Kollecində ən yaxşı tələbələr siyahısına layiq görmüsən. Və indi sualım odadır ki, yəni çatdıra bilirsən bu iki fərqli fakültədə, bacardığın qədər çatdıra bilirsən hər ikisində uğurlu olmağa. Çalışıram da. Yəni çalışıram ki, hətta belə yəni necə deyim, musiqiçilər elədir ki, çalışırlar ki, nəsə belə bir xoş, yəni musiqi yaradan insan, incə sənət, yəni incə sözdən gedirsə söhbət, yəni biz həmişə çalışmışıq insanlara hədiyyə eləyək, musiqi hədiyyələri eləyək, yəni bu hissiyyatları oyadaq, yəni bu ağlamaq da ola bilər, gülmək də ola bilər, yəni sevinç hissləri ola bilər, kədər hissləri ola bilər, yəni biz həmişə çalışmışıq bunu edək və təbii ki, digər ölkənin musiqiçilərinə, yəni biz öz musiqimizin onlara nümayiş etdirməyi, hətta belə imkan onlar üçün yaratmağı ki, onlar bu musiqiyə yəni daha bir qovuşsunlar, bu bir vətəndaşlıq borcudur. Müəyyən insanlar var ki, misal üçün, biraz belə qısqanc formada bunu qəbul eləyir. Yəni deyir ki, əgər bu mənim musiqimdir, mən bu musiqini ancaq mən bunu ifa eləməliyəm. Amma məncə nədən ki, yox, yəni bizim yadımdadır ki, belə bir kəmança ifaçısı var, Amerikada yaşayan Jeffrey. Bəli, bəli. Jeffrey kəmança ifaçısıdır. Düzdür, bizim görkəmli Habil Əliyev kimi ifa edə bilməz, misal üçün, ondan sonra cavanlar, cavan nəsli var, Elnur bəy gözəl kəmança ifaçısı. Düzdür, Elnur qədər də olmasa, amma bu Amerikan vətəndaşıdır və bizim ondan elə bir ki, hesabatımız Elnur qədər olmamalıdır. Təbii ki, biz buna ixtiyar bizə verilməyib. Proporsiyalar düzgün bölünməlidir. Bəli. Təhsil aldığım fakültələrdən biri jazz compositiondur. Və mənə maraqlıdır, orada jazz pianoçulardan kimlər sənə dərs deyir və kimlərlə ünsiyyətdə olursan, kimlərin master klaslarında, ustad dərslərində ola bilmirsən. Bu da çox vacib deməli gəlir ki, sənin jazz, həm ənənəvi, həm müasir jazz tendensiyalarını mənimsə mən üçün. Deyərdim ki, çox gözəl musiqiçilər
adlarını çəksəm, bəlkə adi dinləyici üçün bu heç bir şey deməz, amma Fred Hirsch kimi musiqiçinin master klaslarında olmuşam. Sonra Nando Michelin, yəni çox tanınmış Uruguay piyanoçusu, hansı ki poliritmi ilə, yəni belə bir yada salaq Vinny Colaiuta kimi zərb aləçisi, həmçində piyanoda belə bir ifaçı Nando Michelin, çox gözəl bir, o həm mənim müəllimimdir, həmçində master klaslar verir. Sonra deyərdim ki, global caz musiqisindən yəni müraciət eləmək istəyirəm, Berkeley-ə özünə məxsus olaraq Global Jazz İnstitutu var. Yəni bu Berkeley-ə deyərək ki, Berkeley-də açılış olsa da, yəni bu Berkeley-ə aidiyyəti yoxdur. Yəni Berkeley kollecində, musiqi kollecində oxuyarkən sənətləri bu Global Jazz İnstitutuna, yəni vermək olar. Təbii ki, orada da imtahandır, qəbul imtahanlarıdır və şükür Allaha ki, mənə bir belə bir imkan oldu, mən ora daxil oldum və Danilo Perez kimi musiqiçi mənə orada dərs dedi və hətta belə deyərdim ki, John Patitucci kimi yəni dünya tanınmış bas ifaçısı o mənimlə birgə, yəni master klaslarda olan dərslərdə Danilo Perez, John Patitucci kimi musiqiçilərlə imkan yaranıb ki, mən orada ifa etməyim. Sonra ilk öncə onları komissiyada yəni gördüm. Yəni bunlar yəni daxil olan tələbələri yəni orada qiymətləndirirdilər. Marco Pignatares, çox tanınmış saksofon ifaçısı. Steve Bailey, bas ifaçısı. Bunlar hamısı yəni heyətdə oturmuşdular və bunların qabağında yəni doğrudan da və mən sizə bir nə ifa elədin orada mənə maraqlıdır. Nə ifa elədin? Deməli mən sizə deyim. Məsələ ondadır ki, bütün tələbələr, yəni onlar necə edirdilər? Musiqiçilər, yəni tələbələr, Berkeley-ə aid olan tələbələr gəlirdilər, appointment olan bir götürürlər, yəni görüş. Amma heç kim bilmir ki, kim kiminlə ifa eləyəcək. Və mən sizə deyim ki, Azərbaycan musiqisi o qədər zəngin, o qədər, yəni biz, doğrudan da biz dövlətliyik. Yəni, çünki bizdə 6-8 olan ritim, 6-8, bizə artıq adi gəlir. Bu insanlara adi gəlmir. Və mən sizə deyim ki, bunlar, yəni imtihanı, hansı əsərdən başlasalar yaxşıdır? Footprints, 6-8-də olan. Niyə? Çünki doğrudan da Avropa üslubu olan musiqiçilər, həqiqətən də 6-8 bir balaca qəribə, aha, artıq bunlar başlayırlar narahat olmağa ki, bu 6-8 olan ritmdən niyə başlandı? Biz niyə swingdən başlamadıq? Double swingdən başlayardıq, balladadan başlayardıq. Bu isə sən üçün rahatdır yəqin ki. Yəni, bir balaca gülümsədim orada, çünki 6-8 olan ritm yəni mənə daha yaxındı da. O ritmdə improvizə eləmək daha rahat olacaq. Çünki bu ritmə uyğun frazaları sən bilirsən. Təbii. Milli musiqidən doğan və elə əgər footprintsin ilə özünə qulaq asaraq oradakı maraqlı çıxarıq elementləri və s. onları hiss etmək mümkündür. Və bildiyim qədər orada təhsil alan tələbələr üçün bir qədər çox sərt tələblər də var, nə mənada o tələbələr orada musiqi fəaliyyəti ilə hər hansı bir klubda işləmək deyəsən qadağandır hər hansı bir, yoxsa bu mümkündürmü orada? Cazbolda təhsil alaraq həmin zonada, həmin məkanda işləmək və pul qazanmaq belə deyək, bu mümkündürmü rəsmən orada? Səhv etmirəmsə? Mən sizə deyim ki, ümumiyyətlə bu artıq, yəni Berkeley College-in yox, bu artıq Amerikanın, yəni Amerika ölkəsinin qanunlarıdır. Yəni tələbə olaraq hansısa bir digər ölkənin vətəndaşı Amerikaya daxil olarkən tələbə şəklində F1 malik olan statusa, tələbə statusuna, yəni viza alır. Bu viza ümumiyyətlə, yəni işləmək haqqı verilmir və qeyri-qanunsuz, yəni bu sayılır və təbii ki, orada yəni bu insan orada fəaliyyət göstərsə, yəni iş barədə və hansısa bir pul mənbəyi demək olaraq ki, çek vasitəsilə alsa, yəni nəyə görə vurğuluyuram? Çek vasitəsilə, çünki bu artıq deport olunur bu ölkədən. Amma cash olan, yəni nağdı olan, bu gizlin olan işlər olur. Ona görə də, yəni Berkeley Musiqi Kollecində, nəinki bu Berkeley, yəni başqa digər kolleclərdə, institutlarda, ali təhsil olan insanlar yəni bilir də bunu.
özlərinə məxsus kampus var. Hı-hı. Bu kampusda çalışmağı. Yəni bizim məktəbimizdə biz müəllimləri görəndə orada biz kitabxanada tələbənin çalışmağını görürük. Yəni praktik roomlara, yəni otaqlara, məşq otaqlara keçən oturanda, yəni insan oturub orada kompüterdə qeyd eləyir, yəni ID nömrəsini, tələbənin ID nömrəsini. Orada misal üçün oturan insan, yəni tələbədir. 2. Misal üçün sonra deyərdim sizə business center olan bir yer var. Harada ki musiqi, demək olaraq ki orada musiqi aranjmanları, musiqiyə aid olan insan aranjmanlar, sonra tutorluq. Tutorluq yəni hansısa bir dərsi kiməsə əziyyət olub, yəni anlaya bilmirsə digər saatları orada tutorun yanına gedir. Tutor tələbədir. Yəni buna misal üçün solfejo dərsi keçir, qarmoniya dərsi keçir. Bir praktika rolunu oynayır onun üçün. Berkeley saytını yaradan tələbədir. Hətta belə. Yəni bunlar hamısı belə. Universitet görün tələbənin, tələbələrin intellektual səviyyəsi, onların yanaşma məqamı nə dərəcədə yüksək peşəkarlıqdan və maraqdan, səviyyədən xəbər verir. Bunlar hamısı çox diqqəti cəlb edəndir. Bir qədər yumuşaq formada olsa qibdə etdim sənə, amma bu ağır ki, yaxşı ki, mən çox istərdim həmin mühitdə bir qədər olum və nə vaxtsa bu havanı görəm. Amin, inşallah. Və verilişimizin gedişatında düşünürəm ki, Emilin ifasında bir kompozisiyaya qulaq asmağa dəyər. Söhbət Vaqif Mustafazadənin ifa elədiyi vaxtı ilə məşhur kompozisiyalardan biri Fantaziyadan gedir ki, biz onun live canlı konsert versiyasına qulaq asacağıq. Thank you.
Hər zaman Emilin bax bu fantaziyasına qulaq asarkən onun texnikasının və pianizminin şahidi ola bilirəm və burada onun o drive-ının ekspresiyasının şahidi olmaq mümkündür. Mənə görə fantaziyanın maraqlı nümunələrindən biridir. Həmişə mənə maraqlı olar. Görəsən, Vaqif Mustafazadə sağ olsaydı və qulaq assaydı, nə deyərdi? Eləmi? Sənin üçün də yəqin maraqlı olardı. Bax, bu nəyə görə? Həmişə Vaqif Mustafazadə adı çəkiləndə, ötən il dekabrın 16-sı yeri gəlmişkən, Vaqif Mustafazadəni, hörmətli dinləyicilər, biz Azərbaycan Diplomatik Akademiyasında andıq. Həmin təhsil ocağının rektoru Hafiz Paşayev, eyni zamanda Vaqif Mustafazadənin adını daşıyan ev muzeyinin direktoru, rəhbəri, fondun rəhbəri Afaq xanım Əliyeva orada idi və bir çox caz musiqiçilər, eyni zamanda Emil həmin gecənin qonağı idi. Demək istəyirəm ki, Afaq xanım mənə hər zaman bildirir ki, Tofiq, Vaqif Mustafazadənin davamçısı deyəndə iki nəfərin adı çəkilə bilər. Biri onun qızı Əzizə Mustafazadə və ikinci bir şəxs olaraq Emil Əfrasiyev. Emil, sən verilişimizin gedişatında John Patitucci-nin adını çəkdin. Bu bas gitaraçını mən çox xoşlayıram, həm də kontrabas ifaçısını. Çox universal bir musiqiçidir. Cazın müxtəlif istiqamətlərini olduqca böyük peşəkarlıqla ifa eləyən həm musiqiçi, həm müşayiətçi, həm solist, həm pedaqoqdur. Həm bəstəkar. Həm də bəstəkar. Yəni, bir çox funksiyaları özündə cəmləşdirən və yerli yerində cəmləşdirən bir şəxs. Əgər müşahidə edirsə, sırf rahat müşahidə edir, özünü qabarıq göstərmir. Solotsa, solist kimi özünü göstərə bilir. Və ən əsas məqam pedaqoq kimi də. Bu da çox vacib. Bəzən yaxşı musiqiçi, super musiqiçi və əla pedaqoq ola bilmir. Mən bildiyim qədər Herbie Hancock, məsələn, tutaq ki, Herbie Hancock dərs demir axı, tutaq ki, amma əla super musiqiçidir. Çikariya müəyyən mənada ola bilsin, dəstək ola bilirlər kimlərəsə. Məsələn, Bekaya mən bildiyim qədər də gürcü musiqiçisinə müəyyən mənada ola nələrsə öyrədib, John Patitucci üçün özü də. Və yaxud mən xatırlayıram, Herbie Hancock sırf pedaqoji fəaliyyətlə məşğul olmasa da, Moskvada o Didi Bridgewater-dan konsertə gələrkən, Moskva musiqi evində, yanında mənim çox sevdiyim, müasir dövrdə aktual olan və gələcəyə böyük perspektivlər vəd edən bir contemporary jazz pianoçu Gerald Clayton-ı təqdim etdi və onu düz tələbəsi kimi yox, amma sadəcə dəstək olan kimi. Sualım bundan ibarətdir. Tez-tez biz verilişlərimizdə bu mövzunu qabardırıq ki, Azərbaycanda caz məktəbinin olması, piano məktəbinin sırf pedaqoji təhsil metodları ilə bu fundamentin qoyulmasından danışırıq. Sən özünü musiqiçi kimi aydındır, bir pedaqoq kimi hövsələn varmı öyrətməyə, buna meyilli həvəsi görürsənmi? Bu alınır mı səndə? Deyərdim ki, yəni o strukturadakı hal-hazırdakı mən o Berkeley musiqi kollecində yaşayıram və həqiqətən də görürəm ki, bunların, yəni sənətə, musiqiyə yanaşma forması tam fərqlidir. Yəni bunlar sırf artıq texnikaya malik olan bir yəni demək olaraq ki, exercise, yəni tapşırıqlar demək olaraq ki, bunlar ona önəm vermirlər. Yəni onlar daha çox danışırlar. Daha çox tutalım hansısa bir əsərdə çətin bir yer alınmırsa belə, onlar ona böyük bir belə bir üzə vermirlər. Yəni deyirlər ki, narahat olma, misal üçün gəl bunu düşünək, hansı əsərdə misal üçün Bud Powell kimi bebop musiqisinin demək olaraq ki pionerlərindən, hə, pionerlərindən elə demək olar ki, yəni elə bir texniki demək olaraq ki, belə bir texniki pasajlar ifa eləyib ki, həqiqətən də həyatı boyu insan baxır ki, yəni doğrudan da buna vaxt ayırmaq lazımdır. Amma pedaqoqu, yəni pedaqoq tərəfdən, yəni müəllim tərəfdən onlar buna bir üzə vermirlər. Deyirlər ki, əsas o deyil ki, sən onu bir, yəni orijinal şəklində təkrar eləyəsən. Yəni necə sən hiss edirsən, okey, gəl belə eləyək. Sən bunu təkrar eləmək istəyirsənsə, onda gəl baxaq ki, nəyə görə, məhz problem nədədir? Əgər bu texniki tərəfdəndirsə, aha, onda deməli buna məxsus olan klassik musiqiyə müraciət eləyib, Cherny, misal üçün, 299 opsu, 740 opsu bunu ifa eləmək lazımdır. Yaxud Chopin'a müraciət eləmək lazımdır. Yaxud Listin, Rahmaninovun etüdlarını. Bu, yəni artıq demək olaraq ki, əlində olan silahdır. Yəni bunu o onunla oturub 10 dəfə onu təkrar eləyərək o alınmayacaq. Yəni bunlar bir balaca üstün düşünürlər ki, əsas yəni çalğıda texniki göstərmək deyil. Yəni ürək artıq yəni beyində
yəni çalğı beyində olmalıdır. Yəni belə çıxır ki, həmin dediyim məqamlardan belə nəticəyə gəlir ki, sənin müəllimlərin, həmin bu məşhur həmin musiqi şəhərin pedaqoqlar texnikaya və texniki fəlsəfəli, yox, yəni, daha çox ideya, yaradıcı yanaşmanın tərəfdarıdır. Yəni biraz fəlsəfəli də deyərək ola bilər. Yəni və deyərdim ki, Azərbaycanda da biz əsirgəməmişik belə bir insanlarla. Yəni bizim özümüzə məxsus olaraq çox gözəl sənətçilərimiz var, sənətkarlarımız var, böyüklərimiz var. Mən ad çəkə bilərdim və çox hörmət etdiyim, yəni həyatı boyu ona qibdə etdiyim insandır. Yəni gözəl sənətçi, yəni musiqiçi demək olmaz buna. Yəni bu professional bir insandır. Mən Vaqif Qərayzadəni burada qeyd eləmək istəyərdim. Çünki Vaqif müəllim həqiqətən də yəni həyat dərsi keçib. Doğrudan da, yəni mənə Vaqif müəllimin nəinki əsərləri, nəinki ümumiyyətlə arxada qoyduğu tarixi, mənə onun sözü də çox böyük bir önəm verir. Doğrudan da elə keçən dəfə də dinləyərkən sənin verilişini Vaqif müəllim çox xoş sözlər sənin ünvanına söylədi. Doğrudan da, yəni mən də bir balaca eşitdim indi fantaziya əsərindən qabaq. Tofiq, sən dedin ki, inşallah qismət olar, mənə də belə bir şans düşər ki, mən bu məktəbi. Sən doğrudan da niyə açıqlamırsan dinləyicilərimizə? Sən doğrudan da keçmisən bu məktəbi. Axı sən, mən bildiyim qədər Moskvada, yəni Rusiyada böyük, yəni ciddi olaraq vokal tərəfdən həm caz musiqisi, yəni fakültəni, yəni sən aydınlıq gətirərsən. Caz fakültəsi, məsələ bundadır ki, bunu mən vaxtaşırı deyirəm, sadəcə Berklee Musiqi Kollecinin abu havası mənə daha çox maraqlı gəlir. Moskvada da əlbəttə ki, özünə məxsus caz öyrənmə metodlarını keçmişik və həmişə biz bu haqda danışarkən Azərbaycanda caz məktəbinin yaranması ilə bağlı olan söhbətlərlə sənlə də biz ünsiyyətdə olmuşuq və elə Vaqif müəllimin özü ilə də o hər zaman deyir ki, bizim gənc təmsilçilərimiz, istedadlarımız gedib nə qədər öyrənsələr və gəlib burada həmin bu məktəbin yaranmasına, daha da Azərbaycanımızın gənclərimizə xeyir verməkdə olsaq, bu bizim xeyrimizə ola biləcək çox mühüm məqamdır və mən kiçik bir sürpriz eləmək istəyirəm sənə. Hal-hazırda elə bizim telefon zəngimizdə gözləyən şəxs, bizimlə ünsiyyətdə olacaq şəxs bəstəkar Vaqif Qərayzadə olacaq. Bəli, Vaqif mənim, hər vaxtınız xeyir olsun. Necəsiz Vaqif mənim? Yaxşı olasınız, çox sağ olun. Vaqif mənim, salamlayıram mən də sizi. Sizin tələbənizdir. Sağ ol. Şad olduq. Sənə də, Tofiq sənə də. Minnətdaram. Bugün bizim qonağımız Emil Əfrasiyabdır və Emil Əfrasiyab həm sizin ünvanınıza, sənətinizə olan xoş sözlərini bildirdi və hər zaman sizdən bəhrələndiyini vurguladı. Mənə maraq olardı sizin onun həm insani keyfiyyətləri ola bilər, eyni zamanda yaradıcılığı ilə bağlı sözləriniz, fikirləriniz nədən ibarətdir? Bir etik qaydalar var da, yəni ki, mən yaşda böyüyəm, mən bilmirəm mənim nəyimlə bəhrələnir, amma mən bilirəm ki, Emir məndən istedadlı adamdır. Estağfurullah. Və ümumiyyətlə fikri istedadlı. Estağfurullah. Təşəkkür edirəm. Emirlə bağlı şəxsən mənim, belə deyək də, hal-hazırda indi və gələcəkdə ümidlər var. Biz istedad, bizi istedad deyə bilərlər, amma Emil fitri istedadlı. Papasından çıxsa, üzr istəyirəm, dahiyyənə bir şəxsiyyətdir, yana baxımdan ifacı kimi superdir, unikaldir. Həm onu çox istəyirəm. Təşəkkür edirəm Vaqif müəllim sizə, dərin təşəkkür edirəm. Emilin özünə, ailəsinə, yaxın özünə, hamısına can sağlığı arzulayıram. Barova basıram onu və yaxşı dost deyilir. Çox təşəkkürlər edirəm Vaqif müəllim. Yəni Tofiq, mən deyərdim ki, doğrudan da yəni Vaqif müəllim bu deyir o Krılovun basinyalarından uzaq olaraq. Bəli. Amma Vaqif müəllim doğrudan da mənə axı dərs deyib, mən 5-ci sinifdə Bülbül məktəbində oxuyanda Vaqif müəllim yəni qoymaz ki mən yalan danışım. Mən bir sarı kitabım var idi, Yakuşenko caz kitabımı. Mən həmişə Vaqif müəllimin yanına gəlirdim. Və yəni o vaxtdan mənə də, mən bilirdim, mənim yadımdadır ki, mən 5-ci sinifdə başım şişmiş formada, Bülbül adında məktəbdə, orada Vaqif müəllim zavuç idi və başım şişmişdi. Deməli olaraq bütün, yəni Vaqif müəllimin o qədər də doğrudan da dahi olmaq, yəni bu qədər söz danışdı. Yəni o, mən də uşaq, mən də onu, yəni
onu başa düşmək üçün hər bir sözə mən elə bir ki, bir gün vaxt ayırmalıydım. Yavaş-yavaş mən, yəni bilmirəm, əgər yağın ki, Vaqif mənim kimi insan olmasaydı, yəni mən doğrudan da ondan öyrəndiyim musiqini, yəni dərindən hiss etməyi, yəni sözü də deyəndə Vaqif mənim elə bir sözlər yox, yəni sözü deyəndə yəni kimsə onu yox, mən düzgün deyirəm. Elə bir kökündən deyir ki, davam etdirəsən, bu bir. Təşəkkür edirəm. İmkan olsun, Allah qismət eləsin sənə. Tək sənə yox, sən öyrəndiyin sabahları gənclərlə görüşə bilərsən. Mənim borcumdur, vətəndaş borcumdur. Eşq olsun sənə. Təşəkkür edirəm. Vaqif mənim, sizin sözlərinizdən sonra həqiqətən də Emildə müəyyən, hətta biraz kövrəli məqamlarında tutdum, çox emosional bir təsir bağışlandı sizin sözləriniz. Və onun sözlərinə dəstək olaraq demək istəyirəm ki, həqiqətən də dinləyicilərimizə də bildirmək istəyirəm ki, şəxsən mən Tofiq Həsənsoyu caza sevdirən şəxslərdən biri və birincisi elə Vaqif müəllimin özü olub. Hər zaman axtarışda olduğum caz məqamlarını ondan aldığım sözlərlə, fikirlərlə bir növ daha da zənginləşdirmişəm. Moskvada aldığım təhsil müddətində caz kollecində Vaqif müəllimlə tez-tez əlaqə saxlayırdıq. Sözləri ilə, fikirləri ilə həmişə dəstək və stimul rolunu Allah oynayırdı. Vaqif müəllimi Azərbaycan xalqına çox görməsin. Və Vaqif müəllimlə hər ünsiyyətdə ondan çox maraqlı məqamlar. Vaqif müəllim, mən sizə Emil ilə birlikdə can sağlığı hər zaman bizim yanımızda, ətrafımızda olmanızı və daha yeni maraqlı yaradıcılıq nümunələrini bizə təqdim etməyiniz arzudur. Emil o qədər işləyən adam var ki, indi verilişə gəlir icazə versin, o qədər insan zəng eləyər ki. Açığını deyim, Vaqif müəllim, artıq bir neçə dinləyicimiz, hətta belə deyək, bizim efirdə demədiyimiz nömrələrə də zəyə vuraraq Emilə olan xoş sözlərini bildirirlər. Biz indi onları da verilişimiz çərçivəsində gələn saat çalışacağıq, çatdıraq. Minnətdaram sizə. Çox sağ olun, Vaqif müəllim. Eşq olsun. Təşəkkür edirəm. Sağ olun. Vaqif müəllimin olan ünsiyyətdən həqiqətən də bəhrələndik. Emil, doğrudan da dərin təşəkkürümü bildirirəm. Yəni, yenə də dediyim kimi, Vaqif müəllim doğrudan da böyük bir insandır, dahidir, fitri istedadlıdır. Yəni, mən nəyə görə bunları deyirəm? Çünki doğrudan da mən bunu həm sən, Tofiq, yalan qoymazsan danışın ki, biz onun şahidi olmuşuq. Yəni, Vaqif müəllimin ümumiyyətlə sözün dediyi həmişə zamanda o elə bir sözü deyəndə o kökdən deyir. Yəni kökdən vurur ki, yəni axırda hətta belə elə insanlar var ki, anlamayan. Misal üçün anlamır, amma axırda bir 15 dəqiqədən sonra bu həmin yerə gələndə Vaqif deyir ki, mən demişdim axı. Yadındadır. Yəni doğrudan da elədir. Doğrudan da elədir. Həm yumor hissi, həm fəlsəfi yanaşması olduğu yerində də Azərbaycan caz musiqisində 3 Vaqifin adını həmişə tam olaraq çəkmək. Biri Vaqif Mustafazadə, Vaqif Qərəzadə, eyni zamanda Vaqif Sadıqov da biz vurgulaya bilərik. Moskvada yaşayan, elə bizim efirimizdə də qonağımız olan Azərbaycan caz musiqi piano məktəbinin uğurlu davamçılı nümayəndəsi və parlaq nümayəndələrindən biridir. Və sən tez-tez ötən saatdə də bildirdin, məqsəd Azərbaycan musiqisinin həm də təbliğatıdır və bəzən belə fikirlər olur ki, düz deyirlər ki, bunu bəziləri açıq şəkildə deyirlər ki, nəyə görə bizim gənc caz musiqiçilərimiz muğamı dünyada təbliğ edirlər. Onlar əgər xarici oxumağa gediblərsə, gedib orada caz musiqisini öyrənməlidirlər. Və bilmirəm, sənin bu suala, bu fikrə münasibətin necə ola bilər? Yəni, bu cür düşünən şəxslərə konkret nə cür cavab verərdin? Mən sadəcə deyərdim ki, bilirsiniz, çox şeylər demək olar, amma yenə də deyirəm, təbliğat elə bir formada olmalıdır ki, doğrudan da bunu təbliğ eləyəndən sonra, yaxud ümumiyyətlə sözü nəsə deyəndən sonra, yəni insan utanmamalıdır o sözünə görə sonra. Yəni, dediyi söz, göstərdiyi traktovka, musiqi dəsti xəttindən gedir söhbət. Hər halda, yəni nəsə eləyəndən sonra bunun arxasında durmaq lazımdır. Yəni bunun arxasında elə bir ki, mən borc alıram, mən ona hesabat verməliyəm. Mən bunu qaytarmalıyam. Ona görə də mən deyə bilməzdim ki, yəni Azərbaycanda caz musiqisi ilə məşğul olan insanlar çoxları məhz caz muğamla bağlı olaraq maraqlarını yetirir. Yəni bu artıq hər bir insanın şəxsi işidir. Amma demək olaraq ki, çox insanlar belə bir gülümsə formasında 95-ci, 96-cı illərdə mən caz musiqisini
muğam musiqisi ilə sintez edəndə mənə hətta belə deyərdilər ki, yəni bu ciddi musiqi ifa eləmir. Yəni amma illər keçdikcə özləri yəni buna maraq yetirib. Yəni bundan sonra yəni artıq mən yox, vaxt ən gözəl həkimdir deyir. Vaxt artıq öz sözünü təqdim, yəni öz sözünü deyir. Və o demək olaraq ki, vaxtımız çoxdur, vaxtımız var hələ. Və həyatda yaşaya-yaşaya biz görəcəyik də, yəni hansı bir formada, hansı bir şəkildə, hansı bir traktovkada əsərlərin hansı şəkildə bir səslənməsinə, özünə məxsus olan dəsti xəttinə gətirib çatdıracaq. Yəni bunu biz heç kimi ki, biz ancaq vasitəçiyik. Yəni Allah yaradan, yəni Allah, musiqini də Allah yaradıb. Amma biz vasitəçiyik. Bizim imkanımızla, yəni Allah bizə yetirir, biz də bunu işığa çıxardırıq. Və təbii ki, gələcəkdə, yəni mən Azərbaycan musiqisini çox ciddi şəkildə qəbul edirəm. Bizim musiqimiz həqiqətən də çox ciddi musiqidir və marağımı yetirirəm ona ki, Amerikada olan müəllimlər bizim musiqiyə böyük bir önəm qoyur. Bu da vacib məqamdır. Biz hər mənada gənclərimizi dəstəkləyirik, onlara uğurlar arzu etmək istəyirik. Böyük məmnuniyyətlə Emil Əfrasiyabın Gülaşdə adlı Azərbaycan məşhur melodiyamıza, mahnımıza olan yanaşmasını indi sizə təqdim edəcəm. Bu kompozisiyadan sonra xəbərlər, ardınca isə gələn saat Emil ilə olan ünsiyyətimiz davam edəcək.
Hər dəfə bu gözəl melodik kompozisiyaya qulaq asanda böyük zövq alıram. Gözəl versiyalardan biridir bu Bruno Martino'nun bəstələdiyi, demək, estrada adlanan caz standartdır. Demək istəyirəm ki, qısaca informasiya olaraq ilk dəfə ümumiyyətlə bu estrada kompozisiyası kimi əvvəlcə təqdim olunub dinləyicilərə. Sonradan João Gilberto, Bossanova'nın pionerlərindən olan bir şəxs, onu gitarada, akustik versiyada ifa edib. Sonra, bax, ondan sonra bu kompozisiya populyarlaşır və ən uğurlu piano versiyalarını mən elə Emirlə də müzakirə etdim fasilə zamanı ki, Michel Petrucciani necə onu ifa edib, sadəcə adamın tükləri yolları dildə desək, biz durur və Emilin də versiyası özünə məxsus alınıb, fikir verdiniz, orada hətta milizmlər də var idi, bir qədər Azərbaycan ruhu da orada hiss olundu, bu da özünə məxsus koloritli, caz standartı olan koloritli yanaşmadır, bu da maraqlı bir seçimdir. Emil Əfrasiyabdır bizim qonağımız, Radio Lizer Jazz FM-dəsiniz, studiyada Tofiq Əsənsoydu və bizim söhbətlərimiz Emillə davam etməkdədir. Və biz onunla təhsil barəsində çox danışdıq və mən indi bildiyim qədərilə Emilin 4 semestrin qalıb eləmi? 2 semestr, 2 semestr və nə vaxt inşallah bitirirsən və bütün bunlardan sonra planları nədən ibarətdir? Təbii ki, hal-hazırda təhsil aldığım caz kompozisiya və performans, yəni ifaçılıq fakültələrindən ibarət olan təhsilim 4 semestrə, yəni başa çatır inşallah. 4 semestr demək olaraq ki, bu 2 ilə olan vaxtı, yəni biz tədris ilinə baxaraq, yəni sentyabr ayından may ayına qədər yəni götürsək, çünki mən nəyə görə vurğuluyuram məhz ayları, çünki yayda da orada təhsil keçirir. Yəni yayda da orada təhsil almaq olar, amma biz, yəni demək, keçmiş Sovet dövründən qalan yəni qanunlar, yəni biz eləyik ki, yəni biz öyrəşmişik ki, yayda tətil vaxtları, yox, elə bir şey yoxdur orada da. Ona görə də, yəni orada yəni təhsil davam eləyir. Düzdür, bir balaca, yəni orada da təbii ki, dincəlmək var. Yəni, mən də ona görə yay semestrini almaq istəməzdim. Həm istidir, həm də ki, yəni yay vaxtı məncə təhsil almağa yox, yaradıcılıqla daha məşğul olmaq daha maraqlı olar. Yay sənə stimul və mən misal üçün deyim ki, mən passiv dincəlməyin əleyhinə deyiləm. Yəni ki, mən onun tərəfdarı deyiləm. Yəni mən passiv dincəlməyi 1-2 gün maksimum olaraq keçirdə bilərəm. Amma dincəlmək mənim üçün musiqi ilə, yaradıcılıqla məşğul olmaq. Nəinki musiqi ilə, daha başqa bir sahələr var ki, misal üçün maraq yetirdiyim məsələn sahələr. Məsələr, məsələn avto həvəskarısan. Hə, mən Emilə arada bir jazz klubda oturub söhbət edəndə başlayır maşınlardan danışmağa və doğrudan belə ürəkdən maşın həvəskarı da avtomobil. Doğrudan da yəni elə bir ki, çox təəssüf ki, yəni mən deyə bilməzdim ki, Azərbaycanda maşın mədəniyyət sürmə qaydaları yüksək səviyyədə də olmasa belə, amma valla mən inanıram ki, biz əgər istəsək, hər bir sürücüyə aid. Yəni istəsə biz ona nail ola bilərik. Və həqiqətən də biz gedirik o tərəfə. Çünki mən artıq yəni 5 ilə yaxındır bu ölkədə yaşamadığıma görə, yəni artıq görürəm yəni sürmə qaydaları. Orada sürürsən maşını. Orada təbii ki sürürəm. Və maşını. Orada yol polisi ilə münasibətlərin necədir? Yol polisləri demək olaraq ki, hörmətimiz var buradakı kimi. Oradakı kimi. Bəli, buradakı kimi, amma demək olaraq ki, heç bir dəfə də onlarla təmasda olmamışam. Eləmi? Çünki orada ümumiyyətlə yol polisi deyil, orada patruldür. Yəni bizdəki yəni olan post patrul xidməti. Yəni orada da patruldür, amma orada yəni 5 ilin ərzində heç bir dəfə də mənə saxlamadı. Yəni gecə saat 1-də saxlayıb reyd edib ki, saxla bir dənə ho elə variantlar olmayıb. Yox, elə şey olmayıb. Sadəcə sürücünün, yəni mənim nə xoşuma gəlir, Azərbaycanda da artıq şükür Allaha bu qanun girib, yəni artıq qanuni olaraq var. Maşını tərk etməmək, yəni hal-hazırda, yəni maşından düşmək, yəni avtomobili tərk etmək, yəni şəxsi mülkünü tərk eləmək orada nəinki yəni salamlanmır. Orada artıq bu hərəkəti hər bir sürücü, yəni hansı bir sürücü eləsələr, onlar artıq polislər silahı çıxardıb, yəni silahı yönəldirlər həmin vətəndaşa və deyirlər ki,
çox xahiş olunur, avtomobilinizi yəni tərk eləməyin və həm də qorucu kəməri çıxartmadan. Bəli. Əllər də olmalıdır, yəni sükanda. Belə əsaslandırırlar ki, birdən bu şəxsin başqa bir niyyəti ola bilər. Başqa bir niyyəti ola bilər və təhlükə altına dövlət işçisini, yəni ki, ölkəni qoruyan işçisini təhlükə altına qoya bilər. Ona görə də bu. Belə bir sual vermək istəyirəm. Bəzən Amerikada olan və yaxud qərb ölkələrində olan musiqiçilərimiz, cazla məşğul olanlar deyirlər ki, həqiqətən də cazın vətənində caza maraq azalıb. Bu doğrudur mu? Mən deyə bilməzdim ki, konkret şəkildə belə bir şey var. Hmm. Amma biz ondan başlaya bilərdik ki, ümumiyyətlə biz janrlara marağımızı yetirsək. Hmm. Təbii ki, bugünkü günə, yəni caz musiqisi, yəni top reytinqların birinci onluqda olmasa da, yəni o qədər də çox böyük bir maraq yox. Bu artıq Azərbaycana aid deyil. Bu artıq ümumiyyətlə dünyəvi olaraq. Bu bir tendensiyadır. Bəli, çünki yəni önəmli olan R&B musiqisi, pop musiqisi, rap musiqisi, hip-hop. Yəni hip-hop, yəni estrada musiqisi. Hətta belə deyim ki, professional musiqi, yəni klassika. Klassik musiqi birinci növbələrdən çıxıb artıq. Yəni birinci yəni bunun dinləyicisi yəni var, amma caza qulaq asan, yəni klassikaya qulaq asan artıq bu musiqi düşündürücü musiqidir. Yəni dərindən bu musiqi, yəni cəlb olunan insanlar bilirlər nəyə gedirlər. Çünki bu musiqilər düşündürməyə çalışır. Yəni elə biri mən qınamıram valla. İnsanlar var ki, yəni işdən çıxır, dincəlmək istəyir, artıq düşünmək istəmir, yəni caz musiqisinə. Yəni mən deyərdim ki, bizdə də 107.fm çox gözəl musiqi, yəni qibdə edir, caz musiqisindən söhbət gedir. Bizdə də təmiz tradisiya caz musiqisi olur, amma çox, yəni popa yaxın, biraz estradaya yaxın. Tərtibatımızı rəngarəng edirik və məsələ bundan ibarətdir ki, ümumilikdə caz musiqisində, caz musiqisinin pop musiqi olması dövrü gedib. Əgər caz ötən əsrin 40-cı, 30-cu, 40-cı illərində pop musiqi idisə, tutaq ki, Frank Sinatra'nın oxuduğu caz standartlar, bunlar pop musiqidir. Ella Fitzgerald, Joe Williams, Sarah Vaughan, Carmen McRae və s. Yəni, bunlar Bill Holiday, onlar oxuyarkən onlar pop musiqi idi. Sonradansa cazda yeni tendensiyalar, bir qədər fərqli intellektual yanaşmalar başladı. Elə əgər biz başlasaq, həmişə bizim Moskvadakı caz tarixində mənə dərs deyən müəllimim Mikhail Mikhailoviç Mitropoyski deyirdi ki, bizə sual verirdi. Nə vaxt caz pop musiqi olmaqdan kənarlaşdı? Bu suala belə cavab tələb edirdi ki, bebop yarananda, ötən əsrin 40-cı illərin əvvəllərindəki Parker, Gillespie, Bud Powell, bunlar ki, yaratdılar bunu, artıq caz qəlizləşməyə başladı. Başqa texniki, virtuozluq tələb edən müəyyən qanunlar çıxdı. Amma bununla yanaşı 40-cı illərin sonunda The Birth of Cool albomu ilə Miles Davis soyuq cərəyanı yaratdı. Bir qədər daha melanxolik, vibrasiyadan kənar, düşündürücü, bəstəkar yanaşması. Caz qəlizləşirdi. 50-ci illərdə artıq modal caz, ardınca isə caz rock elementləri, caz funk bu cazı bir qədər fərqlilədi. Təbii ki, səhərdən axşama kimi bu formaya da qulaq asmağa insanı yora bilər. Caz musiqiçilərdən birinin dediyi bir kəlmə yazmışdı Emil. O bildirirdi ki, elə musiqi var ki, özü sənin yanına gəlir. Elə musiqi var ki, deyir ki, gəl mənim yanıma, gör nə deyirəm. Və bu prinsiplər arasında fərqlər var. Hal-hazırda telefon xəttində bir dinləyicimiz var. O həm dinləyici deyil, həm də musiqiçidir. Və yəqin ki, sənin üçün də sürpriz olacaq o kimdir. Bu, Ənvər Sadıqovdur. Ənvər müəllim, salam əleyküm. Azərbaycan Respublikasının xalq artisti. Ənvər Sadıqovu nəyə görə mən titullarını deməliyəm? Çünki hamı tanıyır onu, hamı bilir və vaxtilə Bakı Caz Festivalı çərçivəsində də onun Cəmil Əmirovla maraqlı bir çıxışı da olmuşdu. Vaxtaşırı onu təqdim edirik. Salam, salam Tofiq, salam Emin. Ümumiyyətlə salamlayıram bütün dinləyicilərinizi. Mənim sevimli radiomdur, yəni çox nadir dinləyə biləcəyimiz və sevə-sevə dediyimiz radiolardan biridir Lider FM. Çünki bilirsiniz, doğrudan da insan musiqiçi əsasən ola bilər ki, mənəvi yorğun olur, amma biz həmişə orada özümüzə necə deyirlər, dinclik tapırıq. Yəni həmin radio qulaq asanda çox vaxt dincəlirik və əlbəttə ki, məlumat toplayırıq.
Mən sizi salamlayıram. Mənim üçün çox şərəfdir ki, mən sizinlə danışa bildim indi. Bayaqdan çox maraqla dinləyirdim söhbətlərinizi. Və onu söyləyə bilərəm ki, ən birincisi, mən bir Azərbaycanlı kimi fəxr edirəm. Qürur hissi duyuram ki, bugünkü gündə, yəni tariximizin bugünkü anında belə bir sənətkarlar bizimlə paralel, yəni eyni zamanda, eyni məkanda yaşayır. Məsələn, düşünürəm ki, siz mənimlə tam razı olarsınız ki, tarix boyu həmişə şəxsiyyətlərin üzərində bütün, necə deyərlər, xalqın, millətin müqəddəratı daşınır. Mən belə düşünürəm ki, doğrudan da sənətin peşəsindən asılı olmayaraq, hansı sənətdə çalışdığından asılı olmayaraq, öz yerini mükəmməl tapmış şəxsiyyət, insan, formalaşmış bir şəxsiyyət, o doğrudan da vətəni üçün böyük bir xəzinədir. Və belə bir şəxsiyyətlər də əlbəttə ki, çox olmur. Onlar nadir hallarda yəni, olur, istedadlı insanlar olur. Və musiqi sahəsində də doğrudan da bayaqdan çox gözəl söhbətlər edirsiniz ki, bayaq mən eşitdim Vaqif müəllimin də zəngini, çox sevindim. Yəni, doğrudan da nə qədər bizim Azərbaycan xalqı istedadlı xalqdır, nə qədər Allah bizə istedadlar yetirir. Çox sevindirici haldır ki, yəni bütün bu ənənələr, bütün bu yaranmış musiqilər, maraqlı Azərbaycana məxsus, xalqımıza məxsus janrlar, mən deyərdim. Yəni, fərqlənir başqa musiqilərdən, başqa xalqların musiqilərindən. Özünə məxsusluğu xeyli çoxdur. Yəni, muğamımızla, minizmamızla, nə bilim, özünə məxsus, necə deyərlər, qarışıqladlarımızla, nə bilim, sintezlərimizlə seçilirik və ona görə də mən özümü xoşbəxt hiss edirəm ki, mən də Azərbaycanlıyam. Doğrudan da belə oğulları görəndə, onların yaşayıb yaratmaqlarını görəndə fəxr hissi, necə deyərlər, qürur hissi duyuram və arzu edirəm ki, Allah bizə bunu çox görməsin və davamlı olsun. Həmişə nəsil və nəsil bu ənənə davam eləsin və xalqımızın başı uca olsun. Bu, necə deyərlər, mənim düşündüyüm, sizin söhbətlərinizə qulaq asa-asa düşündüyüm bayaqdan bir fikir idi, onu söylədim. Amma indi demək istəyirəm ki, mən Emili çox istəyirəm, həddindən artıq çox istəyirəm. O mənim dostumdur, mənim qardaşımdır və çox insanlar onu sevir. Bayaq Vaqif mənim də çox gözəl sözlər söylədi, necə isti münasibətlər var arada. Yəni, doğrudan da əlbəttə ki, bizi musiqi birləşdirir. Birinci musiqi bizi, musiqi, necə deyərlər, bizi birləşdirib, tanış edib bir-birimizlə. Amma sonradan o şəxsi duyğular, dostluq, necə deyərlər, o zövqlərin uyğunlaşması, fikirlərin üst-üstə düşməsi, bütün bunlar əlbəttə ki, daha da bizim münasibətlərimizi bərkidir. Və mən yenə də təkrar edə bilərəm ki, dönə-dönə, yorulmadan təkrar edirəm ki, mən sevinirəm ki, o mənim dostumdur. Mən onunla ünsiyyət qura bilirəm, onunla dərdləşə bilirəm, onunla hansısa bir fikirləri analiz edə bilirik, necə deyərlər, xırdalayırıq, çox tez-tez olur. Sonra musiqi cəhətdən hansısa bir proyektlərdə, konsertlərdə nə qədər biz bir yerdə çalışmışıq və əlbəttə ki, bu çalışmalardan da maraqlı proyektlər, maraqlı fikirlər, musiqidə maraqlı analizlər, yeniliklər yaranıb özümüzdən asılı olmayaraq və bugünkü gündə də o davam etməkdədir. Əmdər müəllim, mən istərdim sizin yaradıcılıq tandeminiz həqiqətən də yeni-yeni maraqlı caz və yaxud digər musiqi janrlarına uyğun yaradıcılıq nümunələri ilə seçilsin, sevindirəsiniz bizi və Emil, hal-hazırda sizin bu xoş sözlərinizdən sonra çox təsirlənib və hiss olunur ki, o çox belə deyək, duyğulu məqamları yaşamaqdadır. Siz çox düzgün vurğuladınız ki, yəni təkcə söhbət yaradıcılıq birliyindən getmir, həm də şəxsi məqamlardan gedir ki, bu şəxsi məqamlarda olan dediyiniz kimi zövqlərin tutarlığı, üst-üstə düşməyi, dostluq filan bunlar yaradıcılıqda da öz əksini tapa bilir. Vaxt elə yadıma düşdü bir məqamı da deyim, 50-ci illərin sonunda Miles Davis A Kind of Blue-nu yazarkən Bill Evans-ı dəvət eləmişdi ora ağdərili bir musiqiçini. O zaman Miles Davis-i çox qınayırdılar Afroamerikalılar ki, bəs sən biz burada pul qazana bilmirik, caz artıq heç kimə varmı, sən getmirsən ağdərilini gətirmirsən bura. O deyirdi ki, yox, mən bunu elə-belədən gətirməmişəm. Onda həm Miles-la onun Bill Evans-ın arasında həm dostluq münasibətləri var idi, həm də ki, sənətdə tutarlılıq var idi və bu tandem uğurlanırsa bu artıq yaradıcılıqda da özünü göstərdi və dünyanın ən çox satılan
ən vacib caz albomundan birinə çevrildi. Mən istərdim sizin yaradıcılıq tandeminizlə bu cür maraqlı albomlarla və İndi bir sual verim üzr istəyirəm Tofiq. Ənvərlə bizim aramızda ağ dərili kimdir? Qoyun da Ənvər özü cavab versin. Ənvər müəllim. Kim burada? Maşallah improvizasiyası çox güclüdür. Fikir verirsiniz. Çox gözəl qeyd edirsiniz ki, doğrudan da bəzi məqamlar var ki, bilirsiniz, insan mən şəxsən istəməzdim, bilirəm ki, Emil də o fikirdədir, siz də o fikirdəsiniz ki, məsələn, özümüzü heç vaxt tərəfləmək istəmərik, heç o, yəni bizə yaraşmazsa, heç biz o barədə düşünmürük. Amma müəyyən sözlər var ki, məsələn, bilirsiniz, zərgərdirin doğrudan da zərgər bilir də, bir balaca heç olmasa hiss edə bilirsən ki, orada nələr var və orada istər-istəməz nəsə yapışqanlıq əlaqələr yaranır ki, fikirlər üst-üstə düşür. Hətta görürsünüz ki, mən çox tez-tez biz ünsiyyətdə olanda deyirəm ki, yavaş tələsmə, hansısa bir elə fikirlər olur ki, mən onları heç tuta bilmirəm, yəni heç bilmirəm. Amma bilirəm, görürəm ki, balaca bir işıq ucu var və nə qədər də orada, necə deyərlər ki, artıq yol açılır da, əli bil ki, yeni fikirlər əmələ gəlir. Mən də nəsə bir təklif edəndə bir-birimizə baxıb belə, bilirsiniz, o çox, məsələn, xoşbəxt anlardır. O anları heç bir insan izah edə bilmir və heç bir maddi, necə deyərlər, fikirlər, nəsə, ünsürlər, nə bilim, dəyərlər, nüanslar mı deyək, onlar burada yer ala bilmir. Bayaq dediyiniz sözün qüvvəsidir. Yəni ki, insanlar bəzən axı müəyyən tendensiyalar var. Deyir ki, axı sən niyə falan kəsə dedin, axı belə bizimkilərdən gətirə bilərdin ki, orada. Amma fikir verirsiniz, orada elə dəyərlər var ki, o sözləri deyən insanlar onu başa düşə bilməzdir. Təbii ki. O lazımdır. Ona şəxsən həmin adam lazımdır ki, onlar bir-birlərini necə başa. Bundan nümunə olaraq Emilin son konsertini göstərə bilərəm Caz Festivalda. Bəli. O Amerikadan olan həmkarlarını dəvət eləmişdi və o nəyə görə də olmasın, onların Azərbaycan caz muğam fusiona eksperimentlərinə olan maraqlarını realizə etmək, onlara buna əgər onlar bir-birlərini başa düşürsə, Azərbaycan musiqiçiləri ümidvaram qınamırlar və onu bu çox soyuqqanlıqla təbii qarşılayırlar bunu. Təşəkkür edirəm. Ümumiyyətlə, Emil, necə deyim, onu demək lazımdır mütləq ki, bilirsiniz, çox seçilir. Seçilir yaxşı cəhətdən, seçilir ki, biz ömür boyu həmişə axtarışdadır. Özü də hələ bil ki, özündən asılı deyil də. O, durduğu yerdə bilirsən, görürsən ki, gəldi bu... İmprovizasiya, spontanlıqdır, spontanlıq var, elə mi? Bəli, çox spontanlıq var, heç vaxt, məsələn, bilə bilməzsən ki, o əvvəlcədən, hətta mən nə qədər olur ki, nəsə tutulmaq görəm, yox, hər dəfə təəccübləndirir, maşallah olsun. Allah razı olsun, təşəkkürlər. Fikirlərində də qətiyyətlidir, siz o bilir nə istəyir, o hiss edir onu və onun ən böyük, necə deyərlər, üstünlüklərindən biri odur ki, o xalq musiqisini çox gözəl hiss edir. Eşidir mən, onu demək lazım. Təşəkkür edirəm. Yəni, bəzən deyirlər ki, üzünə demək olmaz, amma yox, hələ üzünə demək lazımdır. İnsanın sözü də üzünə demək lazımdır, yaxşınız da, yəni necə deyərlər. Amma o böyük cəhətdir ki, o xalq musiqisini hiss edərəkdən bütün bu improvizələr, bu yanaşmalar yaranır. Bilirsiniz, onların hamısının əlaqəsi var. Tamamilə doğrudur. Emilin klasik musiqi bilgiləri, akademik musiqi və xalq musiqisinə olan marağı və caza marağı, bunlar hamısı üst-üstə bir növ simbioz təşkil edərək. Hər bir şey də göz qabağındadır. Bəli. Doğrudan da ona görə də bizə o həm şirin gəlir, həm təcrübləndirir və həm də yeni-yeni proyektlərlə fikir verirsiniz, onun proqramı nə qədər möhtəşəm idi sonuncu. Baxmayaraq ki, hətta orada vaxt məhdudiyyəti var idi, mən bilirdim necə çətinliklərlə bir günün, iki günün, bir neçə günün içərisində yaranmış bir proqram idi. Amma çox mükəmməl Və bir məqamı da bildirim ki, o konsertdə və Emil Əfrasiyabın tamaşaçı ilə münasibət qurmaq mədəniyyəti də var. Ünsiyyət qurmaq. Bilirsiniz, bəzən musiqiçilər olur ki, biraz çətinlik çəkirlər səhnədə tamaşaçı ilə ünsiyyət qurmağı. Açıqdır, o tamaşaçı açıqdır. Necə deyərlər, konsert qabağı konsertə qədər ola bilər, amma necə deyərlər, keçirdir o hissəri ki, narahat olur. Amma o konsertdə doğrudan da elə bilirsən ki, özündən asılı olmayaraq nələrsə yaranır onda. Tamamilə başqa olur da. Yəni, əsl, necə deyərlər ki, şükür olsun ki, Allahımız ona belə bir istedad, belə bir hissiyatlar bəxş edib. Mənim ona həmişə burada olanda, olmayanda da, yazışanda da biz oyla, necə deyərlər, çalışıram. Bir sözüm var, yazıram ki, özündən müğayyət ol, özünü qoru, heç bir şeyə baxmayaraq, yaşa və yara. Çünki sən bizə lazımsan, mənə yox, ümumiyyətlə, hamımıza lazımsan. Doğrudan da nə yaxşı ki, Allah bizə belə istedadlar
Çox sağ olun Əmər müəllim. Elə bu son sözləriniz hər şeyə aydınlıq gətirdi. Var olun, yaşayın. Sizə də uğurlar arzu edirəm ki, çox sağ ol deyirəm ki, gözəl verilişlər yaradırsınız. Doğrudan da mənəviyyatımızın inkişafı üçün nə qədər bunlar dəyərlidir. Minnətdarım. Uğurlar, yaradıcılıq uğurları sizə. Çox sağ olun. Təşəkkür edirəm. Mən bir balaca söz demək istəyirəm. Buyur. Qısa olaraq. Doğrudan da mən artıq doğrudan da böyük bir hesabat verməli olmalıyam. Çünki elə çıxır ki, yəni görün necə insanlar, yəni Azərbaycanın ölkəsində artıq öz sözünü, nəinki Azərbaycanda, ümumiyyətlə Azərbaycandan da kənara çıxanda öz sözünü deyən musiqiçilər studiyamıza bura zəng vurdular. Yəni mənim haqqımda həqiqətən də bəlkə də biraz çox artıq mən yəni vallahi biraz həm də biraz utanıram. Yəni biraz düzgün gəlməz yəni mən bunları doğrudan da mənə desin. Yəni mən böyük bir hesabat verməyəm. Çünki belə bir musiqiçilər doğrudan da mən bunları dahi sayıram. Çünki mən məsəl üçün Ənvər o respublikanın Azərbaycan Respublikasının xalq artisti olsa, yəni mənim üçün o artıq ondan da üstün. Yəni ki çünki Ənvərin özünə məxsus, mən onu qarmon ifaçısı kimi görmürəm. Mən onu böyük bir musiqiçi kimi görürəm. Çünki mən fikirləşirəm ki, Ənvər başqa bir alətə də müraciət eləsəydi, yəni fikirləşirəm ki, pianoçu olsaydı, yağım ən bir böyük və mənə maraq edici bir rəqabətim olardı o ilə. Yəni ki, rəqibim olardı. Da demək olar onun çünki özünə məxsus məktəb qoyulub, bəli. Yəni düzdür, yəni Ənvərdən qabaq yaxşı yəni qarmon ifaçıları mən qarmon ifaçılardan danışaram misal üçün Xanlar müəllim çox gözəl qarmon ifaçısıdır, yəni çoxların atlarını çəkmək olar, amma mən yəni deyirəm ki Ənvərin nəyin ki həm qarmon ifası, akordeon ifası, Ənvərin özünə məxsus gözəl aranjmanları var ki mən otururam özüm harmonik tərəfdən axtarıb çalışıram, tapım deyirəm ay Allah bu Səgahı qarışdırır, şura şuru qarışdırır, bilmirəm, bayat şıraza. Yəni, baxıram, doğrudan da yəni, Ənvərin özünə məxsus öz dəsti xəttisi var. Həm də qulaq asır, çoxlu musiqiçilərə qulaq asır. Çox, çox qulaq asır. Bəzən mən istəyirəm Çikariyaya qulaq asır, Richard Galliano-ya qulaq asır. Təbii ki, və nə qədər vurğulamaq istəyərdim ki, yəni, deyir, ağac nə qədər bar gətirsə, başını aşağı salır. Bu söz məhz Ənvərə aiddir, çünki Ənvər o qədər sadə insandır, yəni nə qədər o dahi musiqiçidir, o qədər də elə eyni səviyyədə demək olaraq ki, çox sadə bir insandır və son vaxtları, yəni deyəndə ki, bu Jazz Bakı Jazz Festivalı 2015, mən Ənvərə sosial demək, şəbəkə vasitəsilə, bir proqram vasitəsilə ona bir lent yazısı, səsimi göndərdim, yəni Hı-hı. əsəri ki, Ənvər, çox xahiş eləyərdim səndən və mən şərəf hissləri duyuram ki, belə bir böyük musiqiçi mənimlə səhnə, mən onunla səhnə, o mənimlə yox, mən onunla səhnə bölüşmüşəm Caz, Bakı Caz Festivalında və Ənvərin həmin orada həm bir yerdə Amerikadan gələn musiqiçilər Yogif Qabay kimi, Roni Eytan, Nadav Shapira kimi musiqiçilərlə bölüşdəyə onlar da çox təəccüblənmişdilər ki, Allah, bu, yəni, bu necə olur, bu necə musiqiçidir? Hətta belə mən onları qabaqçadan onlara xəbər vermişdim ki, Ənvər müəllim bəlkəm olsun ki, bizlə ifa eləyə bilsin, yəni vaxtı olsa. Doğrudan da bunlar çox gözəl, çox... yadda qalan konsertlər, ürək sözlərinizi bir-birinizlə bölüşdüyünüzə çox bildirirəm Ənvərə. Gözəl. Allah Ənvəri bizə çox görməsin. Səmimi münasibətinizin həmişə davamlılığını arzu edirik və indi verilişimizin bu gedişində mən istərdim Emil Əfrasiyab səninlə gələcək planlarım. Mən bilirəm ki, Amerikada sən xüsusi bir albom hazırlayırsan, eləmi? Çox maraqlı olacaq. Son illər oradakı aldığın təhsil, oradakı musiqiçilərlə, peşəkar caz musiqiçilərlə olan yaradıcılıq ünsiyyətin, münasibətin və həmkarlarınla birlikdə bu albom yaradılır. İndi bu albomdan hansı maraqlı məqamları əvvəlcədən bir sürpriz formasında bizə açıqlaya bilərsən? Mən ümumiyyətlə bu açıqlamanı vermək istəmirdim. Çünki bu artıq açıqlama artıq sürprizdir. Çünki əgər fikir bilirsiniz, yəni bu yaşa gəlib çatmışam bir disk də, yəni mən həyata çıxartmamışam. Yəni, yox, amma sənin Jazz Festivaldan olan çıxışının, live konsertin disk formasını biz əldə eləmişdik. Live-lar var, Hı-hı. yəni canlı disklər var. Studiya yəni, sayı da yəni, az deyil. Yəni kimsə hardasa yazır, yəni bu lentə alınmış yazılar var. Mən sadəcə o qədər biraz demək olaraq ki, kapriz, yəni biraz elə bir xasiyyətli insanam.
hər şeyə belə bir 1000 dəfə yoxlamasam ondan sonra. Yəni 103 1-1. Nəinki musiqidə, nəinki dizaynda, nəinki formatında, yəni hər bir şəkildə. Çünki mən istəməzdim ki kimsə mənim diskimi, kompakt diskimi əldə etdiyi zaman o sadəcə kartotekasını açsın və elə bir arxiv olaraq o disk orada qalsın. Mən istəyərdim ki bu disk həmişə, yəni səslənsin, bu musiqi səslənsin. Mən onun üçün mən həm tərtibat formasını düşünməliyəm özüm. Yəni mən bunu özüm necə görürəm və peşəkar insan hansı ki hansı sahədə qulluq edən bir insana mən öz təəssüratlarımla bölüşməliyəm və artıq ondan sonra bu insan duyub hiss eləyib və bunu üzə çıxardı. Yəni elə belə çıxartmağa hansı musiqiçilərlə əcnəbi Amerikadan olan musiqiçilər olacaq bu həm və əcnəbi, hansı kompozisiyalar ifa elədiyin indiyənə kimi göstərdin yoxsa yeni kompozisiyalar da var? Təbii ki mən lentə aldığım yəni əsərlər həm hal-hazırda gündəmdə olan yəni İki Dünya adlı proyekti istərdim vurğulayım çünki orada bir balaca hardasa sözün yaxşı mənasında musiqi siyasəti var. Orada Azərbaycanda məxsus olan, bizə məxsus olan milli alətlər işıqlanır, yəni göstərilir. Birgə, yəni bas, ifaçı, həm yəni trio, yəni Avropaya uyğun olaraq, yəni standart, caz standart qrupu ilə birgə biz öz alətlərimizi ora əlavə etmişik. Bu olacaqdır, inşallah yeni əsərlər olacaq. Təbii ki, əcnəbi musiqiçilər də olsa da belə, biz təbii ki, Azərbaycandan da mütləq danışdığım kimi, yəni bizim Ənvər müəllim, Ənvər Sadıxov kimi ifaçı bu diskdə, yəni bunun yəni öz zəhməti də olacaq inşallah. Həmçin bizim balaban ifaçılarımız, misal üçün Coşqun Sadıqov, Şirzad Fətəliyev, UD ifaçımız nəyə də yox, çünki mən Mircavad Cəfərovu çox istəyirəm və yəni müraciət eləyəcəm. Bunlar, yəni bunlar açıqlamadır. Məncə yetər. Fərqli. Yəni, mənə bir dənə bir məqam da maraqlı gəlir. Əksər etibarı ilə sənin kompozisiyalarında daha çox Azərbaycan xalq mahnıları, bəstəkar mahnıları və bəzi caz standartları müraciət. Bəs öz müəllif kompozisiyaları necə? Dediyim kimi, yəni bu festivalda, yəni əgər fikir verdinsə, doğrudan da 3 əsər mənə məxsus olan əsərlər. Mən atana həsr etdiyim bir kompozisiya da var idi. Atamla bir yerdə atama həsr etdiyim əsərlə bir yerdə 4 alınır. 4 alınır. Yəni Nuva Ənvər müəllim çağırdığı kimi, yəni yenilik əsərin adı. Sonra Bulvarda gəzinti yeni əsər idi. Sonra Dəli gün, yəni Crazy Day adlanan kompozisiya və atama məktub olan, çünki mən 2015-ci il yəni atama məktubu əsəri yəni yazmağımın bir artıq demək olar ki onun bir balaca tarixi var. Bir neçə il öncə çox hörmətli yazıçımızın qızı, özü də çox gözəl yazıçı Anar müəllimin qızı, Günel Anar qızının özünə məxsus Qarabağ hekayələri kompakt diskdə olan atama məktub, ataya məktub əsəri mən ifa eləmişdim. Və dərin təşəkkürümü bildirirəm ki, doğrudan da məni bu proyektə cəlb eləyəndə mən həqiqətən də istəmədim ki, bu əsərin elə bir ki, sırf müşahidə şəklində görkəmli sənətkarımız Fəxrəddin Manafov kimi insan bu əsəri səsləndirdi. Və mən istəməzdim ki, bu əsər yəni dialoq altında qalsın. Mən istəyərdim ki, mən istəyərdim onu bir çıxardım və həqiqətən də 2015-ci il birinci il idi ki, mən atamsız, yəni caz festivala qatıldım. Çünki hər bir il konsert qabağı mən onun yanına gedərdim və o mənə elə bir ki, ruh güc verərdi. Yəni mən ondan sonra, yəni sən danışdığın kimi Ənvər ki, siz danışdınız ki, spontanla, yəni çox belə şeylər vardı. O spontanlıq o artıq atadan gələn bir güc idi həmişə və mənə deyirdi ki, konsert qabağı deyirdi ki, təsdiq eləsən kimsən və salam. Yəni musiqivi göstər. Musiqivi göstər və paylaş bununla. Sadəcə göstər və hədiyyə et insanlara. Bu sözlərin böyük rolu 2015-ci ildə mən onu almadım. Ona görə də mən dedim ki, mən buna bəlkə müraciət eləsəm mən ataya məktub əsərinə. Bəlkəm oradan mən onu o gücü ala bilər. Bilirsən, bir məqamı da deyim. Bəzən
Emil, bəzən bizə elə gəlir ki, biz çox yaşayacağıq, amma bilmək olmur həyatı. Heç kim heç vaxt bilmir ki, biz nə qədər yaşaya bilərik. Bu sualı sənə atanla bağlamıram. Bu məqamı məhz elə sənə də özümə də hamıya aid edə bilərəm. Vaqif Mustafa Saati 39 il yaşadı və 39 ildə gör nə qədər lent yazısı var, studiya lent yazısı, hələ mən konsertləri çıxıram. Yəni, mən istəyərdim ki, vaxtı itirmədən tez-tez lentləri yazdırasın. Onların hamısını, albomlarını, onları edəsən və biz Vaqif Mustafa Saatinin diskografiyasını araşdırırken görürük 6-7 albom. Hətta, məsələn, bu yaxınlarda mən Yollar mahnısının sevil qrupu ilə olmayan versiyasını, Vaqif Mustafazadənin solo versiyasını, bəli, o da var. Sən, mən sənə onu göstərirəm və doğrudan da, indi hal-hazırda mənim əlimin altında yoxdur, amma mən onu sənə mütləq nümayiş etdirəm. Tək çalıb yolları, daha doğrusu akustik heyətlə piano trio formatında yolları. Və mən təəccüb edirəm. Yəni, get-gedə maraqlı lent yazıları bu insanın üzə çıxır. Hələ Melodiya firmasında və bəlkədə Gürcüstanda, Moskvada onun nə qədər üzə çıxmayan lent yazıları var. Onları da araşdırmaq nə vaxtsa, inşallah, belə qismət olarsa, əlimizdə elə bir imkan olarsa, onları da tapıb gətirməliyik. Yolları məsələn, mütləq göstərəcəm, mütləq, bu super. Mən bir balaca əlavə eləmək istəyərdim. Biz dünən Ənvər Sadıxovla, yəni siz bildiyiniz kimi biz dostuq və demək olaraq ki, gündən, demək olaraq ki, gün, hər gündə olmasaq, amma çox, yəni çox vaxtları görüşürük, bir yerdə oluruq, studiyada, işdə, yəni iş başında. Yəni, mən nəyi vurgulamaq istəyirdim? Dünənlərim axşam biz Ənvərlə bir əsərə qulaq astıq. Ömrün səhifələri. Təbii ki, bu kino filmin musiqisinin aiddir. Yəni, orada həm Fikrət Əmirov, dahi bəstəkarımız Cəmil müəllimin atası gözəl əsərlər yazıb. Amma çox təəssüf ki, Vaqif bütün bu ömrün səhifələri kinosunun, yəni, siz bilirsiniz də, xronometraj kinosu, yəni, 3 filmdən qısa olaraq, 3 filmdən ibarət olan yəni, bu filmdir. Bütün musiqini orada Vaqif Mustafazadə ifa eləyib. Amma, əfsuslar olsun, Vaqif müəllimin adı heç orada yoxdur. Çox, yəni, siz dediniz ki... Təqin, ona görə ki, Bəstəkarlar İttifaqının, Bəstəkarlıq İttifaqının üzvü olmayıb, çox belə bir formal şeyə görə onu... kənarda saxlayıb olur, və onun ürəyinə ağır verir. Olur, Almaya bənzər filmində də. Təbii ki, Polifoniyadan danışdıq, Rafiq Babayevdan danışdıq. Həmin o Polifoniyanı, mən misal üçün, Vaqif Mustafazadə bunu etməsəydi bu filmdə, mən bilməzdim ki, bu polifonistdir bu insan. Yəni, doğrudan da elə bir... Orada da çox təəssüflər ki, yəni, bu insanın adı yoxdur. Yəni, siz deyirsiniz ki, Moskvada yaxud Gürcüstanda bunun lent yazıları var, amma bu üzə çıxmayan lent yazılarıdır. Həqiqətən də çox... Yox, yəni, bu bizi çox sıxır. Yəni, nəyə görə bu belə olmalıdır? Bu həmişə lentə alınmalıdır. Amma bir tərəfdən də bunu mən bəzən idealist düşüncə ilə əlaqələndirirəm. Mənə gəlir ki, Vaqif Mustafazadə bir böyük missiyanın daşıyıcısı olduğunu özü hiss edirdi. O bilir, bəlkə də, bilmirəm, bəlkə də bu Talih Ağlın yazısından ileri gələn bir məqam idi ki, o bu missiyanı başa çatdırmaq üçün tez-tez yazıb və tez-tez onu lentə yazdırmalı idi. O onu edirdi. Burada hazırlayırdı, gedir lentə yazıb. Və nə yaxşı ki 39 ildə nəzərə alaraq ki bu, yəni bu lent yazılarının həyatının 10-15 son 15-20 ili ola bilər də, yəni onları yazdırıb. Və gün nə qədər intensiv çalışıb və bunu edib. Talihin lent yazısı ki, Talihin bir alın yazısı ki, o tez dünyanı dəyişə bilər və o missiyanı başa çatdırmalıdır. Maraqlı bir mistik yanaşma ilə mən onu müqayisə edərdim. Amma Vaqif Mustafazadənin özünə məxsus olan, yəni dahi çalğısı, onu onsuz da tanıyırıq. Hamı tanıyır onu. Yəni, onun adı da yazılmasa da belə, biz bilirik ki, bu Vaqif Mustafazadədir. Yəni, bu da var. Bilmirəm nəyə görə, ya həyatdır. Doğrudan da, yəni söz və qüvvət. Biz bilmirik ki, biz haçan dünyamızı dəyişəcəyik. Amma doğrudan da, yəni bunu lentə almağı, yəni sən deyirsən, mənim artıq beynimə girir ki, doğrudan da nə qədər imkan varsa o qədər də çox şükür Allah, nəzərə alaraq ki, Vaqif Mustafazadə Azərbaycanda yaşayan bir dənə studiya var idi. Bir studiyada və o studiyada bütün bu xalq artistləri, əməkdar artistləri, müğənnilər, instrumentalçılar ora yazılırdı ki, yarım saat güclə tapırdılar ki, ora getsinlər, lent yazdırsınlar və buna rəğmən Vaqif vaxt tapırdı, bunu edirdi. Amma bugün hər adım başı studiya var, yəni bu məqamlar da var. Şirin və verilişimizin sonuna yaxın mən sənin ötən verilişlərimizin birində dediyim bir fikrin realizəsi ilə bağlı sualını verəcəm. Söhbət bu caz məktəbi ilə bağlı belə bir nəsə bir ideya var idi. Bu baş tutmaqdadır mı? Bu nə dərəcə? Mən gözləyirdim bu sualı, çünki həqiqətən də
bir neçə dəfə də suallar verirdin ki, yəni planlar nədir təhsildən sonra? Yəni fikirlərimiz dağılırdı, amma mənim demək olaraq ki, planım odur ki, həqiqətən də mənim böyük bir arzumdur Azərbaycanda caz məktəbi açılsın və bu proses, yəni işdə icra olunmaqdadır. Nəyə görə icra olunmaqdadır? Çünki mən hal-hazırda müəyyən, yəni musiqiyə aid olmayan müəyyən hissələri yaşayıram, müəyyən çətinlikləri yaşayıram. Çünki mən doğrudan da böyük bir arzumdur ki, Azərbaycanda, Azərbaycana məxsus olaraq caz məktəbi açım. Əfrasiyab School adlanan bir məktəb. İnşallah bu baş verməlidir yaxın bir zamanda. Yəni ona məxsus olaraq, demək olaraq ki, indi çox böyük hazırlıqlar gedir. Çünki məktəbə gələrkən, yəni bu musiqi məktəbi olarkən, yəni bura nəinki musiqiçi, musiqidə aid olmayan insanlar da gəlib təhsil ala bilər. Təbii ki, burada yəni sıfırdan başlayaraq və artıq yəni fəlsəfəli olaraq səviyyə gələcək. Vaqif müəllim kimi, Gərəyzadə kimi insanlar orada dərs deyəcək, yəni inşallah Cəmil müəllim kimi, Əmirov, yəni bizim yəni peşəkar olan musiqiçilər Azərbaycanda, Bakı şəhərində, caz mərkəzində çalışan insanlar, hansılar ki doğrudan da bizim yaxın dostlarımızdır. Ənvər müəllimdən də deyə bilərdim ki, Ənvər də özü öz yolunu orada yəni göstərə bilər, həm də dərs deyə bilər. Hardasa indi vaxtı dəqiq deyə bilmərəm, amma biz çalışırıq ki bunu yəni gətirib ərsiyə gətirək və doğrudan da bu proyekt fikirdə var və biz icra etməkdəyik bunu inşallah. Çox gözəl, uğurlar arzu etmək istəyirəm sənə bu misiyanda və Milli Konservatoriyada da bu belə deyək, ideyanın həyata keçirilməsi yaxın vaxtlarda baş tutmalıdır və orada da sənin pedaqoji fəaliyyətin olacaq. Bəli, elə o birisi müəllimimizdən də danışaq. Siyavuş müəllim Kərimi, mənim çox sevdiyim bir insan, çox böyük bir istedada malik olan bir insan. Doğrudan da bizim böyüyümüz, bizim böyüklərimiz olmasaydı, vallahi biz olmazdıq. Yəni, ona görə də Siyavuş müəllim kimi dahi bir musiqiçi, həm Vaqif müəllim Gərəyzadə, yəni bunlardan biz bəhrələnmişik, biz bunları görmüşük. Şükür Allaha ki, onlar hal-hazırda da bizimlədir. Bəli. Yəni ona görə də Siyavuş müəllim də məni ora dəvət etdikdə, yəni mənim üçün böyük bir şərəf hissləri, yəni mən hiss edirəm, çünki bu boyda yəni öhdənin altından çıxmaq yəni doğrudan da böyük bir pozisiyadır. Təşəkkür edirəm Siyavuş müəllimə. Burdan əgər bizi dinləyirsə, biz onu çox istəyirik və inşallah bu yaxınlarda da onun fakültəsi açmaq. Uğurlar, hər şey əladır, hər şey super yolla gedir və İnşallah. Biz bu illərdən bəri gözlənilən bu məktəb fundamentinin ərifəsindəyik. Bu da alınacaq. Emil Əfrasiyab, sənə bol-bol uğurlar arz edirəm. Təşəkkür edirəm. Həm gözəl insan, gözəl istedadlı musiqiçi, yalnız və yalnız xoş xəbərlər, sevindirici xəbərlər. Sənə də dərin təşəkkürümü bildirmək istəyirəm ki, demək olaraq ki, efirdən kənar dediyim kimi burada da demək istəyərdim ki, Lider TV həm Lider FM 107 FM səni bərk-bərk saxlamalıdır burada. Çünki sən bu qədər, yəni gözəl insan, yəni üzvə demək olmasın, böyük istedada, yəni sən doğrudan da istedadsan. Yəni biz səninlə çoxdan da tanışıq və doğrudan da sənə dərin təşəkkürümü bildirirəm ki, nəinki məni, başqa bir qonaqları çağıranda çox maraqlı verilişlər aparırsan və bil ki, biz burada olmasaq, biz yəni yaddan çıxartmırıq, biz hər gün səni dinləyirik və gələn üçüncü gün mən şəxsən özüm yenə də dinləyəcəm səni. Təşəkkür edirəm. Çox sağ ol. Çox sağ olun, hörmətli dinləyicilər. Bugün mənim qonağım Emil Əfrasiyab idi və mən istərdim verilişimizi onun Azərbaycana, vətənimizə olan bağlılığını nümayiş etdirəcək Azərbaycanım adlı mahnısı ilə, daha doğrusu bu kompozisiya ilə sizinlə sağollaşam və bu sağollaşmada, bu kompozisiyada onun özünə məxsus yanaşması mahnının koloritli versiyası yer almaqdadır. Bugünlük bu qədər. Gələn həftənin birinci günü 11-15 arası. Mən Tofiq Əsənsoy sizinlə yenidən bir yolacağım. Cazın müxtəlif istiqamətlərinə yaxınlığımız davam edəcək. Hələlik. Özün kimi vüqarlı bir ucadaların
üstüne bir yara aşık bir yaşıl dağların. Bizimle bir başlamıştır güzel çaların. Yurdum yuvam meskenim sen Azerbaycan'ım. Anam dolma vetenim sen Azerbaycan'ım. Yurdum yuvam meskenim sen Azerbaycan'ım. Anam dolma vetenim sen Azerbaycan'ım. El bilir ki tükenmeyen servetin vardır. Sinem üstü ak pambıqlı kentarlardır. Buruqlarım göy xəzərdə qatar qatardır. Yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım. Yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım. Time.